Əziz dostlar, paket Qubcalı 3 otaqlı, qapıya qədər asfalt marşrut 50 metrindən keçir. Məktəbə 150 metr məsafə. Ünvanımız Roman Savxozdur. İpotekaya yararlıdır. Hamının 85-86-ya çəkdiyi evi biz gəlmişik, qiymət endirimi olub 81 minə çəkməyə. Yağışlardan sonra ərazidə su qalır, ay Romanın su basır. Gördüyünüz kimi qupquru ərazidir. Həyətimiz tam döşəmədir. Yerdən kürsüldür, podval hissəmiz var, bax, kombi qoyulub, evin yan hissəsinə, arxa hissəsinə keçməyə yer var, iki dənə də podval hissəsi var. Nəm işləyir, gəlin, podvalında tapsaz, həyətində, küçəsində tapsaz, alın evi, qardaş. Biz elə belə evlər çəkmirik. Biz dəyərli olan bir evlərdən çəkirik. Koridorumuz istifoldan ibarətdir. Sol tərəfdə bizim bax belə gözəl mətbəx hissəmiz. 3 otaqlı dediyimdə 4 otaqlının kvadratında da, yəni balaca otaqlar nəzərdə tutmayın. Bir dənə qonaq otağımızı göstər. Otaqlar 4-ün 5 otaqlardır. Arxa otağın yataq otağını göstər. Bax, zabor məsələnin pəncərə yoxdur, heç bir qonşuya aidiyyatı yoxdur. Növbəti yataq otağını göstər. Otaqlarımız gördüyünüz kimi işıqlı otaqlardır. 2 otaq, 3 otaq, ünvan dediyim kimi Roman Savxoz, marşrut 160 50 metr, məktəbə 150 metr, 86-85-ə çəkilir və 81 minə çəkilir, real alıcı yenə gəlsin, endirim olacaq, ipoteka istəsə ipotek dəyərlidir. Buyurun, gəlin, sahib olun, sağ olun, var olun.